yaxşı adamların bəyənsə dostluğunu, bir gün görər onların yararlı olduğunu. İnsana arxadır onun kamalı, arxadır hər kəsin devləti malı. Mərdə təmiz adı candan əfzəldir, ləkəli qalmaqdan ölüm gözəldir. Ovcumun içində olsa da belə, dikmərəm gözümü özgə mülkünə. Mərd olmaq gərəkdir həyatda hər an, mərdliklərlə çatar arzuya insan. Evdə tək arpası olmayan bir kəs, yarım arpa qədər minnət götürməz. Heç qorxma acizə zülm edən kəsdən, yoxsa qul olarsan, sən ona hökmən. Yüksəklərə ucaldar hünər, cəsarət səni. Hünərsiz alçalarsan, tapar rəzalət səni. Nə üçün boynuna min yük alırsan, zalımın zülmündən məmnun qalırsan. Sən də süsən kimi ipəkdən olsan, səni saf torpaq da yaralar inan. Hünər ardınca qoş, xalqa xeyir saç. Qapılar bağlama, ər ol, qapı aç. Səadət kamalla yetişər başa. Xalqa xidmət elə, ədəblə yaşa. Bulud tək damcı ilə su al dənizdən, verəndə bol-bol ver əsirgəmədən. Yaxşılığı əzəldən adət etsən özünə, o yaxşılıq hər yanda qapı açar üzünə. Belə misal çəkmiş aqil bir insan, qurt girməz sürüyə, yatmasa çoban. Çalış öz xalqının işinə yara, geysin əməlinlə dünya zərxara. Dəmiri ayna tək parladan insan, pası silməlidir öz vicdanında. Hər çətin düyünün bir əlacı var. Səbirlə, tədriclə açılar onlar. Hər ümidsiz işdə bir çox ümid var. Qaranlıq gecədən ağ səhər. Həmişə dünyada yaxşılıq axta. Yaxşı ad almaqla əbədiyyət var. Yaxşı ad almışla yaxşı olmadan, yoxsa axır özün olarsan bədnam. Sən çalış yaxşıca öyrən dünyanı. Bəşəri, bitkini, daşı, heyvanı, qalacaq əbədi nə şey dünyada? Öyrən günlərini vermədən bada. Bacarsan, hamının yükünü sən çək. İnsana ən böyük şərəfdir əmək. Sən də əldən düşüb yorulsan əgər, sənin də yükünü bütün el çəkər. Bir elmi öyrənmək istədikdə sən, çalış ki, hər şeyi kamil biləsən. Kamil bir palançı olsa da insan, yaxşıdır yarımçıq patatçı.